Hər vaxtınız xeyir, dəyərli dostlar, əziz tələbələr. Biz bugün Azərbaycan Respublikasının Konstitusiyası və Hüququn Əsasları fənni üzrə ikinci mühazirəmizin iki sualını birdən müzakirə etməklə bu mühazirəyə son verəcəyik. Onun elektronlaşdırılması prosesini başa çatdıracağıq. Beləliklə, xatırlatmaq istəyirəm ki, ikinci mühazirəmiz ekranlarınızda da gördünüz. Hüquq sisteminin konstitusiya əsasları, dövlət, insan və vətəndaş başlıqlıdır. Və bizim dördüncü sualımız Azərbaycan Respublikası vətəndaşlığının anlayışı və prinsipləridir. Beşinci sualımız isə, beşinci mövzumuz isə Azərbaycan Respublikası vətəndaşlığının əldə edilməsi və xitamı şəklindədir. Dördüncü sualımız, yəni Azərbaycan Respublikasının vətəndaşlığın anlayışı və prinsipləri 5 mövzudan ibarətdir. 1. Vətəndaşlıq anlayışı. 2. Dövlət və vətəndaş arasında əlaqənin xarakteri və əhəmiyyəti. 3. Vətəndaşlığın, Azərbaycan Respublikası vətəndaşlığının əsas prinsipləri. 4. Əhali anlayışı və 5. Əhali kateqoriyaları mövzuları üzrə davam edəcəyik. Beləliklə, indi ekranlarınızda vətəndaşlıq anlayışını görürsünüz. Vətəndaşlıq dedikdə şəxsin dövlətə mənsubiyyəti, şəxslə dövlət arasında onların qarşılıqlı hüquq və vəzifələrində ifadə olunan daimi siyasi hüquqi əlaqə başa düşülür. Vətəndaşlıq anlayışı Azərbaycan Respublikası Konstitusiyasının həm 52-ci maddəsində əksini tapıb, həm də Azərbaycan Respublikasının vətəndaşlığı haqqında 1998-ci il 30 sentyabr tarixli qanunun birinci maddəsində əksini tapıb, eyni məzmunda müddəadır. Ekranlarınızda görürsünüz, həmin müddəanı qeyd olunur ki, Azərbaycan dövlətinə mənsub olan, onunla siyasi və hüquqi bağlılığı olan, habelə qarşılıqlı hüquq və vəzifələri olan şəxs Azərbaycan Respublikasının vətəndaşıdır. Bu anlayışdan biz bir neçə əsas məqamı özümüz üçün çıxarış etməliyik. Birincisi, Azərbaycan Respublikasının vətəndaşı olmaq üçün şəxs Azərbaycan Respublikası ilə əlaqələrə malik olmalıdır. Azərbaycan dövləti ilə onun arasındakı əlaqə daimi xarakterli olmalıdır. Üçüncüsü, Azərbaycan dövləti ilə həmin şəxs arasında qarşılıqlı hüquq və vəzifələr mövcud olmalıdır və dördüncüsü, bu əlaqə şəxslə Azərbaycan dövləti arasında olan əlaqə siyasi və hüquqi xarakter kəsb etməlidir. Beləliklə, keçək əlaqə məsələsinə, bu əlaqənin mahiyyətinə və formasına və əhəmiyyətinə. Dövlətlə şəxs arasında, vətəndaş arasında əlaqənin iki deyək aspekti var. Siyasi əlaqə və ikinci aspekt hüquqi əlaqə. Nədir siyasi əlaqə? Yadınızdadırsa, biz demokratik formalar haqqında danışanda qeyd etmişdik ki, bilavasitə və nümayəndəli demokratiya mövcuddur və məhz bu demokratiyanın hər iki formasının təşkilində vətəndaşlar iştirak edirlər. Siyasi hüquq və azadlıqlar məhz dövlətin vətəndaşlarına aiddir. Belə deyək, siyasi hakimiyyətin təşkilində, dövlət idarəçiliyində, seçkilərdə və s. iştirak etməklə əhali öz hür iradəsini, azad iradəsini ifadə edir və dövlət idarəçiliyində yaxından iştirak edir. Bununla da biz bu siyasi əlaqənin təzahür formalarını görmüş oluruq. Hüquqi məsələ. Deyək, hüquqi əlaqə daha doğrusu, bəs onun mahiyyəti nədən ibarətdir? Bunun
İki tərəfi var. Birincisi, hüquq və azadlıqların, insan hüquq və azadlıqlarının, o cümlədən vətəndaş hüquqlarının, elə siyasi hüquq və azadlıqlarının özünün tanınması və qorunması dövlət tərəfindən həyata keçirilir. İkinci tərəfi isə məsələnin, biz həm ölkə daxilində, həm də xaricdə daim kimlik kontrolu keçmək məcburiyyətindəyik. Məsələn, ali məktəbə daxil olarkən, deyək, hər hansı bir dövlət qurumundan sənəd alarkən, araş alarkən, nikah bağlayarkən, işə girərkən, instituta girərkən, diplom alarkən və s. Və bu zaman bu hüquqi əlaqənin mahiyyəti özünü bariz şəkildə büruzə verir. Bizim sözlərimizə, bizim valideynlərimizin mülahizələrinə deyil, hər zaman getdiyimiz hər dövlət orqanında və mühüm əhəmiyyətli bütün işlərimizin həlli zamanı təkrar qeyd edirəm, bizim sözlərimizə və bizim yaxınlarımızın, şahidlərimizin sözlərinə deyil, dövlət tərəfindən bizə verilmiş rəsmi sənədlərdəki məlumatlara inanılır, etibar edilir və onlara əsas tutulur. İkincisi, eyni zamanda biz xaricə getdiyimiz zaman təhsillə əlaqədar, müalicə ilə əlaqədar olsun, işləməklə əlaqədar olsun və yaxud turist olaraq səyahətə gedən zaman vizalı gedişlərdə də, vizasız gediş icazəsi olan ölkələrin arasına gedəndə də biz səfirliklərdə, konsulluqlarda, sərhəd keçid məntəqələrində daim kimlik kontroluna tabi tuturuq, bizim kimliyimiz daim yoxlanılır, şəxsiyyətimiz müəyyənləşdirilir. Yenə də mütəmadi şəkildə bizim dövlət tərəfindən verilmiş sənədlərimiz əsas götürülür və o sənədlərin əsasında bizi digər dövlətlər, digər suverenlər bizi tanıyır və qəbul edir. Hüquqi əlaqənin mühüm tərəfi fikrimcə bu məsələ ilə də əlaqələrdir. Keçək növbəti məsələyə, Azərbaycan Respublikası vətəndaşlığının əsas prinsipləri. Bu prinsiplərin içərisində ilkin yeri müstəqil müəyyən etmə prinsipi tutur. Azərbaycan Respublikasının vətəndaşlığını fərd şəxs özü müstəqil şəkildə müəyyən edir. Ona baskı, deyək, ona təzyiq göstərmək mümkün deyil, buna qanunvericiliklə yol verilmir. İkinci prinsip vahid vətəndaşlıq prinsipidir. Azərbaycan Respublikasının vətəndaşı digər hər hansı bir ölkənin vətəndaşı ola bilməz. Bu, bir sıra siyasi, hərbi və digər amillərlə bağlıdır. Hal-hazırda mövcud qanunvericilik belədir. Hərçənd ki, ikili və daha çox vətəndaş, çox ölkənin vətəndaşı olmağın da bir sıra hallarda dövlət üçün, ölkə üçün xeyirləri, faydaları var. Məsələn, lobbyçilik baxımından, ölkənin xaricdə tanınması baxımından, iqtisadi investisiyaların yatırılması baxımından, dövlət sirlərinə çıxışı olmayan, hərbi xidmət yaşı keçmiş və nüfuzlu tanınmış artıq deyək, nəinki bir ölkə daxilində beynəlxalq arenada özünü tanıtmış şəxslərin ikili vətəndaşlığına adətən müsbət yanaşılır beynəlxalq təcrübədə. Lakin hazırda Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən vahid vətəndaşlıq prinsipi mühüm əhəmiyyət kəsb edir. Məsələlər bu prinsipin əsasında həll olunur. Növbəti prinsip bərabərlik prinsipidir. Üçüncü prinsip bərabərlik prinsipinə əsasən Azərbaycan Respublikasının bütün vətəndaşları qanun qarşısında bərabərdirlər. Növbəti prinsip, dördüncü prinsip vətəndaşlıqdan məhrum etmənin yol verilməzliyi prinsipidir və bu prinsipə əsasən hər hansı bir şəraitdə, halda Azərbaycan Respublikasının vətəndaşı Azərbaycan Respublikasının vətəndaşlığından məhrum edilə bilməz. Və digər prinsip qovulma və ekstradisiyanın yol verilməməzliyidir. Bu prinsipə əsasən Azərbaycan Respublikasının vətəndaşı Azərbaycan Respublikası ərazisindən qovula bilməz və ekstradisiya oluna bilməz. Yəni, hər hansı xaricdə və yaxud ölkə ərazisində törətdiyi hər hansı cinayətə görə digər dövlətə təhvil verilə bilməz. Digər bir prinsip xaricdəki Azərbaycan Respublikası vətəndaşlarının Azərbaycan dövlətinin himayəsində olması prinsipidir. Harda olmasından asılı olmayaraq, xaricdəki Azərbaycan Respublikası vətəndaşları daima Azərbaycan Respublikasının dövlət himayəçiliyindədir. Növbəti prinsip vətəndaşlığın saxlanılması prinsipidir. Neçə illiyə, hansı müddətə
olursa olsun Azərbaycan Respublikasının vətəndaşı xaricə gedərsə, onun vətəndaşlığı saxlanılır və onun vətəndaşlıqdan məhrum etməyə yol verilmir. Və nəhayət sonuncu prinsip bu sahədə Azərbaycan Respublikasının vətəndaşlığının vətəndaşlığı ilə əlaqədar məsələlərin həll edilməsi zamanı beynəlxalq normaların üstünlüyü prinsipidir. Bunun mahiyyəti ondan ibarətdir ki, beynəlxalq normalar bütün digər sahələrdə, o cümlədən vətəndaşlıqla bağlı məsələlərin həlli zamanı əksər dövlətlərin milli hüququndan daim bir addım öndədir. Mütərəqqi normalar, humanizmə əsaslanan normalar və yenilikləri daha uğurla tənzimləyə bilən normalar beynəlxalq hüquq normalarında əks olunur. Ona görə Azərbaycan dövlətinin vətəndaşlıqla bağlı məsələlərin həlli zamanı beynəlxalq hüquq normalarının müddəalarına üstünlük verilir. Dördüncü məsələmiz əhali anlayışıdır və əhali anlayışını biz iki kontekstdə nəzərdə keçirəcəyik. Birincisi, deməli, sosial baxımdan əhali anlayışını mən diqqətinizə çatdıracağım və indi ekranlarınızda görürsünüz. Yer kürəsində və yaxud dünyanın istənilən bir nöqtəsində, konkret hansısa hissəsində, daima yenidən istehsal nəticəsində yenilənən və yaşayan insanlar toplusu anlaşılır. Əhalinin sosial anlayışı bu formadadır. Lakin biz, deməli, əhalinin Azərbaycan Respublikasının konstitusiyasının müvafiq müddəalarına əsasən anlayışını verməyə çalışacağıq. Daha doğrusu onu şərh etməyə çalışacağıq. Azərbaycan Respublikası Konstitusiyasının 11-ci maddəsində əhali anlayışı verilir. 11-ci maddədə ərazi ilə bağlı məsələlərdir. Və orada qeyd olunur ki, yalnız Azərbaycan Respublikasının Milli Məclisinin qərarı ilə Azərbaycanın bütün əhalisi arasında referendum keçirmək yolu ilə Azərbaycan xalqının iradəsi əsasında dövlət sərhədləri dəyişdirilə bilər. Bu maddədəki, bu müddəadakı əhali kateqoriyasına diqqət yetirdikdə biz görürük ki, burada söhbət Azərbaycan Respublikası vətəndaşlarının məcmusundan söhbət gedir. Çünki referendumda, siyasi proseslərdə sadəcə Azərbaycan Respublikasının vətəndaşlarının icazəsi var ki, iştirak etsinlər. İkinci müddəa dövlət dili ilə bağlı müddəadır, 21-ci maddə. Qeyd olunur, onun ikinci hissəsində qeyd olunur ki, Azərbaycan Respublikası əhalinin danışdığı başqa dillərin sərbəst işlədilməsini və inkişafını təmin edir. Bu, bir qədər sosial aspektli müddəadır və burada həm təbii ki, deməli, əhalinin dedikdə həm Azərbaycan Respublikası vətəndaşları nəzərdə tutula bilər, həm deyək, digər ölkənin vətəndaşları olan, lakin Azərbaycanın müxtəlif ərazilərində deyək, yaşayaraq başqa dillərdə danışan insanlar nəzərdə tutula bilər. Növbəti maddə 71-ci maddədir. İnsan və vətəndaş hüquqlarının və azadlıqlarının təminatı başlıqlı 71-ci maddədən söhbət gedir. Və bu maddənin 3-cü hissəsində insan və vətəndaş hüquq və azadlıqlarının məhdudlaşdırılması zamanı əhaliyə qabaqcadan məlumat verilməsi şərt kimi qoyulur. Bu zaman, deməli, bu maddənin də mahiyyətini dərindən təhlil etsək, o zaman maddənin başlığından da göründüyü kimi sadəcə Azərbaycan Respublikasının vətəndaşları yox, əhali dedikdə həm də vətəndaşlarla yanaşı Azərbaycan Respublikasının vətəndaşı olmayan digər ölkə vətəndaşları olan əcnəbilər, vətəndaşlığı olmayan şəxslər də bu maddənin təsiri altına tənzimləmə deməli təsir altına düşür. Bu qənaətə gələ bilərik. 127-ci maddədən söhbət gedir. Hakimlərin müstəqilliyi, Ədalət Məhkəməsinin həyata keçirilməsinin əsas prinsipləri və şərtləri. Bu maddənin 10-cu hissəsində qeyd olunur ki, məhkəmə icraatı Azərbaycan Respublikasında Azərbaycan dilində, dövlət dilində aparılır. Lakin tələb olunur, zərurət olarsa müvafiq yerin çoxlu əhalisinin çoxlu təşkil edən hissəsinin dilində aparıla bilər. Və buradan bu məsələ sosial aspektli olsa da,
əhali dedikdə başqa kateqoriyalarda, vətəndaşlardan başqa kateqoriyalarda ehtiva etdirə bilsə də, bu imkan olsa da, burada biz diqqət yetinməliyik bir məsələyə ki, söhbət Azərbaycan Respublikası ərazisindən gedir və Azərbaycan Respublikası ərazisində məhkəmə prosesinin keçirilməsindən gedir. O baxımdan burada əhali dedikdə, belə deyək, vətəndaşlar nəzərdə tutulmur, əsasən vətəndaşları ehtiva etdirməsi qənaətinə gələ bilər. Beləliklə, bu məsələni tamamlayaraq, əhali kateqoriyaları ilə bağlı 5-ci mövzuya keçid etmək istərdim. Əhalinin 1-ci kateqoriyasını istənilən ölkənin ərazisində, istənilən ölkənin əhalisinin 1-ci kateqoriyasını onun vətəndaşları təşkil edir. Dövlət vətəndaşları təşkil edir. Digər məsələ, 2-ci kateqoriya, əhalinin 2-ci kateqoriyası əcnəblərdir. Yəni, başqa dövlətin vətəndaşlarından söhbət gedir. 3-cü kateqoriyaya qaçqınlar daxildir. Qaçqınlar dedikdə, digər dövlətin vətəndaşı olub və müxtəlif səbəblərdən, həyati təhlükədən dolayı həyatlarına və sağlamlıqlarına, mal mülklərinə ciddi təhlükə olması səbəbindən öz dövlətlərinin ərazisini tərk edərək başqa dövlətlərin ərazisinə yerləşən şəxslər nəzərdə tutulur. Qaçqınların xüsusi deməli hissəsini və azlıq təbii ki təşkil edən hissəsini siyasi mühacirlər təşkil edir. Siyasi mühacirlər öz siyasi fəaliyyətlərinə görə ölkələrində təqib olunan və bu səbəbdən, ciddi təhlükələr səbəbindən öz ölkələrini təşkil edir, tərk edərək siyasi səbəblər üzündən digər dövlətlərin arasına mühacirət edən şəxslər nəzərdə tutulur. Və növbəti əhali kateqoriyası məcburi köçkünlərdir. Məcburi köçkünlər dedikdə, öz dövlətinin ərazisini müxtəlif səbəblərdən, ekoloji fəlakətlər, hərbi əməliyyatlar və s. səbəbindən tərk edib, bir regionunu, öz dövlətinin bir regionunu tərk edib, digər regionlarda məhkumlaşan əhali kateqoriyası nəzərdə tutulur və məcburi köçkünlərlə qaçqınlar arasında fərq, əsas fərq ondan ibarətdir ki, əgər qaçqınlar digər dövlətin vətəndaşıdırlarsa və məcburiyyət qarşısında başqa bir dövlətə pənah gətirirlərsə, məcburi köçkünlər öz dövlətlərinin vətəndaşıdırlar və eyni səbəblərdən, hərbi, ekoloji fəlakət və s. digər səbəblərdən öz ölkələrinin bir ərazisini tərk edib, başqa ərazilərdə məskunlaşırlar və burada vətəndaşlıq dəyişmir, məcburi köçkünlərdə vətəndaşlıq dəyişmir, eyni qalır, qaçqınlarda isə, üzr istəyəm, onlar vətəndaşlıqdan məhrum olurlar, vətəndaşlıq hüququndan məhrum olurlar. Və digər kateqoriyaya, əsas əhali kateqoriyasına apatridlər daxildir, apatrid dedikdə vətəndaşlığı olmayan şəxslər nəzərdə tutulur. 4-cü mövzu ilə bağlı məsələləri yekunlaşdırırıq və keçirik növbəti 5-ci mövzuya. Vaxtımız kifayət qədər azdır. Və bu mövzumuz belə bir başlıq altında gedir. Azərbaycan Respublikası vətəndaşlığının əldə edilməsi və qitamı. Burada da bir neçə məsələ var. Birinci məsələyə qayıdırıq. Əgər sizdən soruşsalar ki, Azərbaycan Respublikasının vətəndaşlığı hansı qaydalara əsasən yaranır, qeyd edə bilərsiniz ki, bu qaydalar əsasən 3-dür. Birincisi, doğulduqda, insan doğulduqda yaranır. İstinad edə bilərsiniz Azərbaycan Respublikası Konstitusiyasının 52-ci maddəsinə vətəndaşlıq hüququ. Orada qeyd olunur ki, indi ekranlarınızda görürsünüz, Azərbaycan Respublikasının ərazisində və yaxud Azərbaycan Respublikasının vətəndaşlarından doğulmuş şəxs Azərbaycan Respublikasının vətəndaşıdır. Valideynlərindən biri Azərbaycan Respublikasının vətəndaşı olan şəxs Azərbaycan Respublikasının vətəndaşıdır. Və ikinci şərt, ikinci qayda, vətəndaşlığın yaranmasının ikinci qaydası isə vətəndaşlığa qəbul edilmədir. Nəhayət, üçüncü şərt, beynəlxalq müqavilələrdə nəzərdə tutulmuş hallarda vətəndaşlıq meydana gəlir. İkinci əsas məsələmiz vətəndaşlığın əldə olunması yollarıdır. Vətəndaşlıq necə əldə olunur? Bu
o yaranma qaydaları ilə bağlı apardığımız qısa müzakirənin mahiyyətini daha da açacaq. Beləliklə, vətəndaşlığın əldə edilməsinin birinci yolu vətəndaşlığın anadan gəlmə əldə edilməsi adlanır. Buna filiasiya deyirlər. Filiasiya. Və bunun əsasən iki prinsipi var. Jus sanguinis, qan hüququ və jus soli, torpaq hüququ. Jus sanguinis də Konstitusiyanın az əvvəl diqqətinizə çatdırdığı müddəasında deyildiyi kimi valideynlərindən hər hansı biri, ikisi və yaxud hər hansı biri Azərbaycan Respublikasının vətəndaşı olan şəxs Azərbaycan Respublikasının vətəndaşı sayılır. Jus soli də isə yenə də Konstitusiyanın az öncə diqqətinizə çatdırdığı müddəasında deyildiyi kimi Azərbaycan Respublikası ərazisində doğulan şəxs Azərbaycan Respublikasının vətəndaşı sayılır. Vətəndaşlığın əldə edilməsinin ikinci yolu naturalizasiya adlanır, yəni vətəndaşlığın şəxsi vəsatətlə əldə edilməsi. Üçüncü yol optasiya adlanır, optasiya. Bir sıra hallarda şəxsin ikili vətəndaşlığı yaranır, məsələn şəxsin valideynlərindən biri Azərbaycan Respublikasının vətəndaşıdır və o Azərbaycan Respublikasının deyək, ərazisində doğulmayıb, Parisdə doğulub, lakin valideynlərindən biri Azərbaycan Respublikasının vətəndaşı olduğu üçün avtomatik vətəndaşlığı əldə edir, ancaq şəxs özü seçim olaraq başqa dövlətin vətəndaşlığını əldə edə bilər. Vətəndaşlığın əldə edilməsinin dördüncü yolu transfer adlanır. Bir sıra hallarda geopolitik səbəblərdən, siyasi səbəblərdən dövlətin bir ərazisi başqa bir dövlətin tərkibinə keçir və bu zaman əhali kütləvi şəkildə tərkibinə qatıldığı dövlətin vətəndaşlığını avtomatik sürətdə qəbul edir. Və nəhayət, sonuncu, vətəndaşlığın əldə edilməsinin sonuncu yolu vətəndaşlığın bərpası adlanır. Əvvəllər itirilmiş vətəndaşlığın bərpasından söhbət gedir vəsatət yolu ilə. Bu, latınca reinteqrasiya termini ilə ifadə olunur. Vətəndaşlığın xitamı digər bir üçüncü mövzumuzdur. Vətəndaşlıq bir vətəndaşlıqdan çıxma yolu ilə xitam verilə bilər. Şəxsi öz iradəsinə əsasən vətəndaşlığı tərk edə bilər. Bu denaturalizasiya adlanır. İkinci vətəndaşlığın itirilməsi yolu ilə şəxs öz hərəkətlərinə görə vətəndaşlığı itirə bilər. Məsələn, hazırki Azərbaycan Respublikasının qanunvericiliyinə əsasən digər ölkənin vətəndaşlığını qəbul edən şəxsin Azərbaycan Respublikası vətəndaşlığından məhrum edilməsi məsələsi hüquqi baxımdan müzakirə obyekti ola bilər. Və yaxud bir sıra ölkələrin praktikasında xüsusilə ağır cinayətlər törədən şəxslərin əlaq xüsusda terrorçuluq, beynəlxalq terrorçuluq aqlarında rolu olan şəxslərin vətəndaşlıqdan məhrum edilməsi məsələsi praktikası tətbiq olunur. Sonuncu məsələmizə gəlirik, rejimlər. Əcnəblərin və vətəndaşlığı olmayan şəxslərin hüquqi vəziyyəti haqqında Azərbaycan Respublikasının qanunu əsasən, əgər başqa qaydalar ölkə qanunvericiliyi ilə və milli qanunvericiliklə, yəni və beynəlxalq hüquq normaları ilə başqa qaydalar tətbiq olunmursa, o zaman əcnəblər və vətəndaşlığı olmayan şəxslər Azərbaycan Respublikasının vətəndaşlarının yararlandığı eyni hüquq və azadlıqlardan yararlanırlar. Bu, milli rejim adlanır. Təbii ki, nəzərə alın ki, əcnəblər və vətəndaşlığı olmayan şəxslər siyasi hüquq və azadlıqlardan yararlana bilməzlər. Bu, istisna. Dəyərli tələbələrimiz, bununla da ikinci mühazirəmiz tam elektronlaşdırılmış olur. Suallara xahiş edirəm, diqqət yetirin. Şərh hissəsində suallarınızı təqdim edə bilərsiniz. Uh
Sizə uğurlar arzu edirəm və sağlıqla qalın deyirəm. Təşəkkürlər.